Yen də bay. Stones da şey açırlar, ey belə. Dəmdəzgah qururlar. Hə, nə olar ki, bankada iş, bankada dibində acı qalmışdı. Qaşıq saldım, götürdüm, götürdüm. Nə var orada? Dəhşətsiz ey, dəhşət. Vallah, dəhşət. Yanınızda bir qələt eləməsi döyülüb. İstidir, dəhşət istidir. Yanınızda bir qələt eləməsi döyülüb. Bak. Nə gəzirəm mən Qubada? Mənim nə itim azıb Quba? Bay bala. Mənim nə itim azıb? Əleykümə salamlar. Saçım istəyir, eləyir. Hə, var, şu an var. Yuxarıdakı, hə, dedəmin şəklidir, rəhmətə gedib. Allah ölənlərinizə rəhmət eləsin. Yerə dur buradan. Gəl Sabri, kəndə qonaq ol. Allah sağ olsun. Çox sağ olun. Allah rəhmət eləsin. Sağ olun. Allah rəhmət eləsin. Sağ olun. Teşekkürler. Var olun. Qarpız yemiş satan geldi yine. Ne qarpızı? O bayağı aldığım da deyəsən. O öyle sözü demirdi. Cəllabat deyir, ne deyir o? Direkt yazasan yox, yazma. Nə qarpızı dedi? Cəllabat dedi. Nə dedi? Sabirabad. Sabirabad deyər. Hə, bəlkə də mən səhv etmişim. Cəllabat qarpızı olur. Ha, nə bilim, o deyən deyirəm da. Ay, çöldə qışqırır. Sabirabad deyir, Cəllabat deyir, nə deyir? Ha, yalandan buradan gedib gətirirlər. Həqiqətən, yəni oradan buradan yığıb gətirirlər. Alın da qoyur ki, güya Sabirabad. Güya Sabirabaddan bura Şəmkirə qarpız satmağa gəlir. 50 dənə qarpızı qoyur maşın belinə. Sabirabaddan gəldi bura. Elə 50 qarpız elə Sabirabadın özündə satar. Və onu elə benzin edir o 50 qarpız. Yalandan Sabirabad qarpız adından camatı alladılar. Mən inanmıram o qarpız satan onu şeydən gətirsin. Sabirabaddan gətirsin. Cəllabad çeləyi var. Mən şəxsən inanmıram. Ya Cəllabaddan ya Sabirabaddan bura nəsə gətirsinlər satmağa. İnanmıram. Elə öz yaxın kəndlərinə yaxın yerə aparar satar. Bax 50 qarpızı Sabirabaddan bura heç 10 benzin pulu eləmir. Vallahi heç 10 benzin pulu eləmir. O Sabirabad hara deyir ki, mən tanımıram Sabirabadı. Hiç gitmemişim de. Adı Sabirabad deyil. Yalandan oradan buradan gelip getirirler. Buradan bazardan zattan.
Mən də burada kartofu bəlkə o parıq sataram, yalandan deyərəm Gədəbəy kartofudur. Qarpı satan Allahdır da mənim. 10 qəpik. Ziyana düşdüm 10 qəpik. Əkirəm, niyə etmirəm ki? Sabirabadlıların poxu olsun, ölünün yoruna yaxşı akulla. Dədənin ananın ağzına olsun Sabirabadlıların poxu. Dur, vızqır da buradan. İti köpək oğlu.